Paşinyan tələsir. Paşinyan çox gözəl anlayır prosesi. Paşinyan anlayır ki, Putin məğlub olub Ukrayna məsələlərində geri durmuş olsa, Rusiyanın postsovet ölkələrindəki missiyası və yeri dəyişəcək. Rusiyanın nə Gürcüstanda, nə Moldovada, nə Azərbaycanda olan qüvvələrini davamlı olaraq burada saxlamaq mümkün olmayacaq və bu sülh məramlı missiyasına da Azərbaycan tərəfi xitam verəcək. Yeni gələn Rusiya hökumətinin hələ bilinmir o sülh məramlı missiyalı qüvvəni burada saxlamaq üçün iqtidarı, gücü və yaxud həvəsi olacaq mı, olmayacaq mı? Yeni yanaşmalar və dünyada baş verən proseslər, o cümlədən də Rusiyanın özünün yeri buna imkan verəcək mi, verməyəcək mi? Rus qoşunları Abxaziyadan, Asetiyadan, Pridnestrovyadan, o cümlədən Dağlıq Qarabağın indiki ərazisindən çıxası olsa, mən sizə əmin edirəm ki, Asetiya və Abxaziyanı və yaxud da Pridnestrovyanı demirəm, amma Dağlıq Qarabağ ərazisində bir nəfər erməni belə qalmayacaq. Hətta Azərbaycan vətəndaşlığını qəbul etmək istəyən erməni qalmayacaq. Ona görə Rusiyada çox çalışırdı ki, biz burada bir təxribat törətsin, bizi yeni konfliktə cəlb edərək proseslərin içinə alsın, onun oradakı ordusuna artıq beynəlxalq təşkilatlar, xüsusilə ATƏT-in Minsk qrupu çərçivəsində sülməramlı missiyasını, onların iştirak etdiyi sülməramlı missiyasına bir beynəlxalq status verilsin. Mən keçən dəfə sizin efirdən də müraciət etdim ki, Azərbaycan bu dönəmlərdə bütünlükdə sükunətini və mövqələrini qorumaq üçün ciddi addımlar atmalıdır ki, proses bizim ziyanımıza çönməsin. Biz gözləməliyik, Rusiya regiondan gedəcək. Rusiya, Ukrayna məsələsində məğlub olan kimi regiondan çıxacaq. Siz bunu tam əminliklə deyirsiniz. Əminliklə deyirəm, bu mümkün deyil. Yeni Rusiyanın modeli yenə əvvəlki Rusiya olmayacaq. Yeni Rusiyanın modeli daha postsovet ölkələrini nəzarətdə saxlamaq, öz qoşunlarını orada yerləşdirmək, öz qoşunları vasitəsilə etnik milli konfliktləri idarə etmək, o dövlətlərə təsir etmək və s. kimi məsələlər olmalı. Paşinyanın tələsdiyi əslində xüsusilə Ukrayna cəbhəsində Rusiyanın ciddi məğlubiyyətə uğradığını artıq görə-görə və dünyanın da Rusiyanın üzərinə yetdiyinə görə diqqət etsəniz, son 20-25 gündə Ermənistanda sülh ritorikası artıb. Danışıqlar ritorikası artıb ki, biz razıyıq. Hətta Qazaxıstandakı parlament rəhbərliyinin görüşündə Azərbaycanın verdiyi 5 şərtlə aşağı-yuxarı biz razıyıq. O şərtlər bilirsinizmi nə vaxtdan verilib? Xeyli müddətdir. Niyə indiki məqamda razıdırlar? Çünki indiki məqamda bu hadisələr... Rusiya Cənubi Qafqazı zəifləyir. Təkcə Cənubi Qafqazda yox. Rusiyada Putin hakimiyyəti dəyişsə, postsovet ölkələrinə münasibətdə sistem dəyişəcək. Yeni yanaşma, yeni baxış olacaq. Rusiyanın yeni hakimiyyəti Putin'dən bu hakimiyyət 6 ayda davam etsə, 1 ildə davam etsə, bundan sonra 3 ayda davam etsə, fərq etməz. Davam etməyəcəyi təqdirdə ki, bu müharibənin sonu, sanksiyaların aradan götürülməsinin sonu yalnız Putin'dən sonraki mərhələ üçün olacaq. Putin getməsə, bunlar hamısı davam edəcək. Söhbət Putin'in hakimiyyətdən getməsidir. Bayaq qeyd etdiyim kimi Biden çox açıq şəkildə bu müharibənin adını qoydu. Rusiya-Ukrayna müharibəsi kimi biz xarakteriz edirik. Biden, yəni müharibənin əsas tərəfdaşı və tərəfində olan və bugün müharibənin də hansı yerdə necə dayanacağını və yaxud da gedəcəyini diktə edən tərəf kimi Amerika müharibənin adını qoyub. Avtoritarizmlə demokrasiyanın döyüşü, savaşı. Bu müharibənin adı budur. Demək ki, Putin gedəcək. Putin gedəndən sonra Rus qoşunlarının missiyaları dəyişəcək. Putin niyə gedir? Rusiyanın region dövlətlərinə münasibəti və daxildə idarə etməsi bir az fərq olsun. Bu, Rusiyanın dağılması anlamına gəlmir. Heç kim bir az da belə bu yerdən təhlil etməsin. Başqırdistan müstəqil olacaq, Tatarıstan, Çeçenistan və s. Bunlar yox. Hakimiyyət dəyişəcək və hakimiyyət yeni mərhələ üçün fərqli şəkildə demək, proseslərə qoşulacaq. Bir az demokratik fon olacaq, bir az liberal yanaşmalı olacaq və s. və s. Azərbaycan bu mərhələni gözləməlidir. Azərbaycan bu mərhələnin içərisində hesab etmirəm ki, dərhal danışıqlara gedib də bu prosesi ilə danışıqlar çərçivəsində bitirməlidir və s. yox. Azərbaycan bu mərhələnin içərisində demək, istədiklərini almalıdır. İstədikləri də nədir? Rusiya regiondan çıxsın. Bizim bugün ermənidən daha çox
Rusiyanın bölgədən çıxması üçün çalışmamız lazımdır. Çünki Rusiya çıxsa avtomatik bölgə problemi həll olunmuş olacaq. Bölgə problemi həll olunanda isə Ermənistan bütün mövqeyi itirəcək. Paşinyanın sülh müqaviləsi bağlamaq istəyi onlandır ki, o məsələlərdə Rusiyanı daha çox həvəsləndirsin bu məsələlər. Ona görə də hesab edirəm, biz daha təmkinli, daha ciddi bir prosesin içərisində olmalıyıq və dövlət olaraq da daxildə mövqelərimizi özəlliklə gücləndirməliyik. Ümid Partiyası olaraq bundan ötürü təkliflər vermişik. Biz hər zamanda təkliflərimizə cəmiyyətə də təqdim edirik, Azərbaycan iqtidarına da. Bu yeni mərhələdə də biz həm referenduma gedilməsini tərəfdarıyıq. Referendumda Azərbaycan Konstitusiyasına bir sıra maddələrdən dəyişikliklər edilməlidir. Bizim mövcud Azərbaycan iqtidarına təklif edəcəyimiz model bu iqtidarın edə biləcəyi dəyişikliklərdir. Məsələn, bizim iqtidar olsaydı, ümid iqtidar olsaydı, biz Konstitusiyada xeyli dəyişikliklər edərdik, çoxsaylı dəyişikliklər edərdik. Lakin bilirsiniz, 2002-ci ilin 24 avqustunda, 2009-cu ilin martında və o cümlədən 2016-cı ildə Konstitusiyaya dəyişikliklər olub Azərbaycan Konstitusiyasına. Bunun da hamısını Azərbaycan iqtidarı, mövcud iqtidar və yaxud da ondan əvvəlki elə bu iqtidarın özünün davamı kimi qiymətləndirək, başlanğıcı kimi qiymətləndirək, yeni iqtidar olublar, keçirdilər. Biz bu iqtidarın edə biləcəyi dəyişikləri ona təqdim etmiş. Burada xüsusilə, özəlliklə Azərbaycan parlamentinin proporsional və majoritar sistem kimi qarışıq sistemlə formalaşdırılması, Azərbaycan parlamentinin deputatlarının sayının 150-yə qaldırılması, 50 nəfərin proporsional, 100 nəfərin isə majoritar seçilməsini təmin etmək. Çünki Azərbaycan bu konstitusiyanı qəbul edəndə əslində 125 nəfər parlament üzvü 8 milyon üçün nəzərdə tutmuşdur. İndi artıq rəsmi statistikaya görə Azərbaycanın əhalisi 10 milyon nəfərdən artıqdır və Azərbaycanın 10 milyon nəfərlik əhalisinə 150 nəfər parlamentarının olması kifayət qədər normaldır sayı itibarilə və onda 50-sinin proporsional qaydada seçilməsi, 100-ün isə majoritar qaydada seçilməsi indiki şərtlərə kifayət qədər uyğun gələn. Boş qalmış yerlər də var. Boş qalmış yerlər, o cümlədən ilə boş qalmış yerlər məsələsindən bağlı da Konstitusiyada bizim əlavəmiz var. Boş qalmış yerlərə və yaxud da mandatdan məhrum olmuş yerlərə, təkrar seçkilərə və boş qalmış yerlər 90 gün ərzində, məsələn, biz təklif etmişik orada müddəa ki, 90 gün ərzində seçkilər keçirilsin və 90 gün ərzində mütləq o yerlər tutulsun. Azərbaycan parlamentidir. Bu yer bir 2 il yarımdır, 5 deputat, 4 deputat, 7 deputat, deyib səhv etməmsə 7 yer boşdur və bu elə boşluq davam edir bu şəkildə. Bu, həm də o seçicilərin hüquqlarının pozulması deməkdir. Yəni, həm də qanunda bir boşluqdur. Deputatlara da heç belə ehtiyac yoxdur. Qanunda bir boşluqdur, o doldurulmalıdır. Biz Azərbaycan dilinin Azərbaycan Türklə adlandırmasının tərəfdarıyıq. Bizim gerçək dilimiz budur. Yəni, bizə qondarma ad Azərbaycan dili anlayışı, toponim adı ilə olan bir şeylər. Gerçək adımızı verməliyik. Bundan nə bu millətçilik deyil, nə filan deyil, amma gerçək adlardır. Bunun da yəqin ki, bizim partiya funksionerləri sinefirlərdə olanda da bundan bağlı danışacaqlar. O cümlədən tutaq ki, sosial sferada, məsələn, bizim iki müharibə keçmişik, indiki nəsil, birinci Qarabağ savaşı, ikinci Qarabağ savaşı. Çox təəssüf Azərbaycan Konstitusiyasında demək, hərbi və yaxud da dövlət vəzifəsini yerinə yetirərkən şəhid olanlarla bağlı Konstitusiyada bir müddəa yoxdur. Biz həmin müddəanın artırılmasını istəyirik ki, dövlət və hərbi vəzifələrini yerinə yetirərkən şəhid olanların dul qalmış həyat yoldaşları, arvadları və uşaqlarının dövlət tərəfindən təmin olunması konstitusiya normasına çevrilsin. O cümlədən də 50 olan şəxslərin dövlət tərəfindən təminatı konstitusiya normasına çevrilsin.